Soy Production'ın təqdimatında. Cəngər çıxarım mən, həmişə mədəm olmuşam, mənim atam. Sus üzüm sənə. Sağ ol. Deyir o, su girdi qaba, oldu işməlidir. Salat yoxdur burada, nəsə payta salat görmürüm. Ged onu gətir. Sən ola mənə deymə, mənim qanım qaradır. Narahat olma inayətdəyim. Mən indi gətirərəm. Hə, qızım. Çox qabiliyyətli deyir, sənin nəfər bu var. Sən danışdı, bax. Bravo. Sən nə otursun? Dur, getdi. Rəyim, sən yeməyimi gəl. Yaxşı. Ərəli boğazına keçibdir. Nə deyim, mənə söhbətim itər başlayayım. Əslində gəlməyəcəkdim. Qarnım məni məcbur elədi ki, gəlim. Açsan, ha? Yox. Ha? Yüngülcə hamiləyəm. Necəlik olur? Həkim adamsan, bilmirsən necədir hamiləlik? Bildikdə, qarın şişir 9 ay ərzində olur hamiləli deyil. Məndə də onlandır da. Özür dilərim. Sən nə sevinmirsən, niyə mənə qucaqlamırsan? Nə qışqır bağır salmırsan ki, ay qohumlar, ay qonşular, ata oluram. Yavaş qışqırına qohum qonşu, mən o qohum qonşu bir dəfə deyib sevinib. Hamiləli qışqırıb paylamışam uşağım, birinci uşağım olanda. Eybi yox, ikinci dəfə ata olarsan. Qoy görə sağ salamat qalsaq, ata olarıq, sevinərik. Həh, bizə heç kimi eşitməsin. Atalı, analı böyüksün. Təbrik eləyirəm. Mən bilmirəm, telefonumu qırmısan, alacaqsan. Ay, qızım, sən bu sözlərin mənim qəlbimə... Bir dəqiqdə. Ay, topuş, get hədiyəni o bir sotaqda açdə, zəhmət olmasın. Ay, qız. Sən nə danışsan? Görmədik, mənim cibimdən çıxardıb sənə verdim. Heç xəbərim də yox idi, ha? Əsəqəl, yaxşı da. Bura sirk döyür. Sən də ki, o papağın içindən doğuşan çıxardan fokus göstərib cəmatı aladan fokuslik görsən də. Buna bax, ha, ha. Yox, bilmir. Daha mı gördü ki, sən cibindən çıxdı? Əvvəlcədən bunu planlaşdırmışsan. Mən sizdən rica eləyirəm. Xahiş edirəm, mənim həyat yoldaşıma vurduğunuz maddi və mənəvi ziyanı artıqlaması ilə ödəyin. Yox, o düz deyil də. Sən qırmamışsasın, sənin cibindən niyə çıxmalıdır ki mənim telefonum? Ha, bunların danışıqları mənə tələsəbləşdirir, ha. Bizi nə var? Neçədir o telefon? Neçəyədir? 4000! 4000 özbək tengisi? Yox, manat. Manat nə də? Başı xarab olub, sənin deyəsən. Ha, mən qızımı köçürənib 4000 manat ümumi cəyzək pul verməmişəm, həyə? Sən dedin, biz inandıq da. Pul biz sən dedin, bir də ingilisdə. Adicə siz hər ay 4000 manatı öz paltarlarınıza verirsiniz. Qızım, salamatçılıqdır. Yox, topuş haradasan, gəl gedirik. Bir başa salın görəm, nə olubdur? Onu aslandan soruşarsınız. Ay, bir mənim başa salın görəm, nə olub axı? Axşamınız xeyir, bayramınız xeyir olsun. Topuş, gəl! Razı xanım, hər vaxtınız xeyir.
Hoş gəlirsiniz, sizin də bayramınız mübarək. Nədir? Tapır! Kimcə başı salsın da mənə, nə olubdur? Mən... hamiləyəm. Hamilə? Bilə, ayıb da olmasa, atası kimdir? Kim olacaq İnayət dayı? Sənin oğlun Aslan! Topuş! Topuş, gəl gedirik! Arada bir nəfəs al da. Gəl, onu çək gəl. Motorun yanar tüstüləyərsən axı. Nə olmaq, yəyəb qəşə gəl. Nəsə dedin? Nə? Ağzının altında nə danışırsan? Bir ağzındakini ye, sonra danışarsan da, Zövqü. Bax, eləsə. Ay, can. Gələb, az qala ölmüşdüm. Nə olub? Elmlər metrosu kimi basa-basa salmışsan. Bugün sabahı da var da. Boğulub ölər səni. Qoy, elmli. At arpa yeməkdən ölsün, heç də olmaz. Zövqü, deyirəm, nə yaxşı Roza sənə yemək verməyib. Gəl, kaseti təzdən başa fırladaq. Ay, ömrüm. Ay, ürəyim. Ay, mənim aşqım. Ay, mənim həyatım. Ay, mənim nəfəsim. Deyəsən, hələ doymamısan, hə? Yeməyi də təriflə deyirsən, təriflə yeyirsən. Ay, yox, ömrəm. Yəni, sənə demək istəyirəm ki, ay, bu Roza ilə mənim heç bir münasibətim yoxdur. Bizi yalnız və yalnız yemək birləşdirə bilər. Biz də orada durmuşduq, elə çörək yeyirdik, sən gəldin çıxdın da üstünə. Mən neyiniyim ki? Nəysə, yeməyini ye, boğmalan. Ya. Ah, daha doydum. Kişi də doyandan sonra nə istəyər? Nə bilim, baxır kişiyə. Nətər baxır kişiyə, deyirəm da, yeni ildir, ilin axırıdır. Ay, indi ilin axırıdır, niyə? Açotu-çotu iləyək. Yox, açotu-çotu nədir? Deyirəm, ay, xeyr olsun. Hə. Bəlkə bir qəşək tortla çay çək, nə deyirsən? Sən məndən çay istədin, mən də vermədim. Nə olur olsun, bugün tortla çay dağıdacam. Belə yeni lüvüz mübarək. Hə, bir imkan verək, sözümü deyim. Mən sənin ipini çox bıraxmışam. İpimi bıraxmışsan, imkan ver də, 5 dəqiqə dayan, görə nə deyirəm mən. Ay, sən nə deyəcəksən? Sən sözümü deyibsən, qadan qalımsan. Mən elə bilirəm ki, sən səhər evdən çıxıb işə gedirsən. Sən demə, sənin başqa işlərin var. Ay, ki, bir dəqiqə imkan ver də, elə sürəti qoyub geçsən üstünə. Bəlkə, bax, arxadan marqat elib söz demək istəyənlər var. Hə, sözümü deyibsən, narahat olma, sözün də göz qabağındadır. Mənə artıq söz lazım deyil. İmkan ver, indi deyim sözümü. Yoruldum danışmaq. Hə, yaxşı, de görüm nə deyəcəksən. Hə, yaz, de. Ay, ata. Mən sənə necə də deyim ki, bu Roza ilə mənim heç bir haqqı hesabım yoxdur. Mən sadəcə pasiyentimdir. Gəldi yanıma ki, məndən bir məsləhət alsın. İndi adamdır, başına iş gəlib. Nə tərsədə olub, hamilə qalıb. Bu, məsləhətə gəlib, qutardı getdi. Ay, sən həkimsən. Nəzərinə çatdırım ki, bəli, həkiməm. Ay, bilirəm, ey həkimsən. Sən qadın həkimsən ki. İndi ondan da başım çıxır, bundan da başım çıxır. Yəni, o vaxtları patokda oturduğunda ginekologda da otururdum. Şeydir, qızım, Bahar, sən bayramın günü tələsmə getməyə qadasınam. Bəyəxtən bunu danlayıram. Sən demə yazıda günah yox imiş. Bunun yanı həkim kimi gəlib də, yəni həkim kimi məsləhətə gəlibmiş. İnanət dayım. Niyə bəcəyətsiz? Çox safsız. Mən gördüyümü gördüm, eşitdiyimi də eşitdim. Biz gedirik. Ay, Bahar, sən səhv eşitmirsən. Da xaiş eləm, Bahar. Yəni, mən bir dənə qulağa az gör nə derim. Heç olmaq deyim. Nə bu? Vurardım səni. Bütün yenirimi zay elədim.
Hamile de hamile de. Ağırım bana. Sen niye danışmışsın şey? İmkan verdin ki danışa. Xeyran Sabacı, eğer o Rozo meselesine göre incimişsinizse, onun günahı yoktu. Çörek yiyirdi de oturur. Oh, biz onu öz aramızda həll eləmişik. Hə, laf yaxşı. Onda gəlim qeyd eləyək bu barışığı, hə? Ay, bir dəqiqə dayanı. Buna bax ya. Gül kimi çayla tort var idi, tort yiyəcəydim. Sağ ol da imkan vermədin. Tort da var. Nə yaxşı. Ha, tort var, tort niyə yoxdur? Amma məsləhətli tort deyil, hə? Day oğlu, məsləhətli tort deyil. Neyse, onsuz da mən tort yemirəm. İdmançılar şirin şeydən uzaq olur, biləsən onu. Bəs yaxşı, mənim bibim qızı Bahar hardadır? Dedi, get bizə, mən də gələrəm. İnayət dayı çağırdı, getdi onlara. Çoxdan gedik. Bilmirik. Sən obyekt işlədən adamsan. O deyirə, peki obyektəsən, qazı zadı açıq qoyarsan, gir vaxtında nəzarət elə bil, yangın olar. Yox, ben narahat olma, qazı bağlamışam. O heç də olmaz, peki suyu açıq qoymuşsan, su basar obyekti, yaxşı deyil ki, sən git vaxtında nəzarət elə. Onu da malışa dedim ki, çıxanda suyu bağla da, sən narahat olma. Get, get, nəsə bir şeyim yox, obyekti deyil, bir de nəsə zamkaniya zad olar, bir de partlayış olar, yanar obyekt. Ay, niyə yanır, sən niyə narahatsan mənim obyektimlə? Ay, dayıoğlu, zövqü düz deyir də. Qaz açıq qala bilər, su açıq qala bilər. Nəsə başqa bir hadisələr baş verə bilər. Peşmançılıq olar. Mən də gün kimi çayla tort yiyəcəkdim. Yaxşı. Ağışlı narahat elərim. Yaxşı, yox. Vay oğul, bu niye burada kaldı? Harada kalsın be, hamilet de. Yani bütün hamile olanlar gelip burada kalacak. Geçmiyor dedesinin harabasına kalsın ya, kimden hamile de onlar da. Evet, onlar da kalır. Ne dedin? Hiç, hiç ne. Hekim nazarat altında olmalıdır. Aha. Sağ canım. Oradan o şeker tozunu ver. Hayata, o şeker tozundan az ye. Dişlerin tökülür. Narahat olma. Rahmetli anandan sonra mende diş kalmıyor. Değerli enkebücüm. Hatsan cedirik. Hara. Ne tür yani hara? İşim gücüm kurtarıp mən, telefonum yoxdur. Düz demirəm şiir. Bəli. Yaşlı, yaşlı, evdə yad adam var, yaşlı. Sonra söhbət edir. Telefondur da alınar orada. Nə böyük problem var ki? Narahat olmuyor. Ayrın. Uşaq məsələsi nədər eləyəcək? Oy, mənim hörtlədi qutarsın. Bacım telefon söhbətini qutarsın. Dədəm də şirin sana işlə söhbət eləyərik. Yürü, yürü, tərəsən. Bütün xəyallarım puçu oldu. Heç. Deyirəm, gedim otağımda çayım içim. Yaxşı fikirdim. Nuş olsun sizə, aç örtüldən. Oy. Ay Bahar, dünən də axşam soruşmadım. Dedim, bir səhər soruşaram da, sən mənim can, danış görək, dünən necə oldu? Niçə o? Aha. Sağ olsun Aslan. Novogodni podarkamı verdi. Aslan? Sənə hədiyə verdi? Nu da. Heç ondan çıxmayan iş. Nə danış, nə idi? Üzüydü, sırğadı, qolbaqdı. Mənə niyə göstərmirsən? Bacın dönüm göstər də. Hə.
qurban yedin? Mama yedim. Doydun? Yaxşı, gey doyuna, indi mama gələcək yanına. Yaxşı? Aha, aha. Podarkam. Aha. O fiktivni Roza dadı. Başa düşmədim. Aslan sənə podarka versə, Roza orada nə gəzir? Deyirəm ki, mənim podarkam, mənim podarkam. Hə, də, hə. O özünü Roziya oxşadan müğənnicikdədir. İnan bütün beynimi qarışdırdın ha, Bahar. Bir ətraflı danış görək, deyirəm patladı burada mənim. Heç hə. Podarkam bundan ibarətdir. O Roziya oxşayan müğənnici Aslandan hamilədir. Aman, aman, aman. Uy, aslana bax. Bahar, məndən incimə. Sənin aslanın arı kimi gedir hər çiçəkdən biraz bal toplayır. Mən o çiçəyi o gözünə soxaram, bilər ayın neçəsidir. Oy, oyunun olsun ay Bahar. Oy. Yaxşı, bəs. Zövqü hardadır? Gəlsin, gedək, işimiz, gücümüz var. İnansan hələ zövqü yatır. Necə yəni yatır? Yatır da. Camaat gözləmir bəs bizi. Sabahınız xeyir. Sabahınız xeyir. Ay zövqü, hardasan? Qış yuxusuna getmirsən. Bahar xanım, siz zövqünün dərdini bilə bilməzsiniz. Vəssalam, şütəbam. Niyə? Niyə? Xeyransayla istəyirdik qəşək tortla çay çək. Sağ olsun sənin dayın oğlu. Hər şey burnumuzdan gətirdi. Başa düşmədim. Hə, neyini? Mən də çıxdım, getdim, yatım. Burada başa düşməli nə var ki? Nə tort, nə çay? Bu nə temadır? Ay, Bahar, uşaqsan, zövqüdür də danışır da. O ac olan da ağzına gələn danışır. Yemək verir, işə gedirik. Ala, qoy tabağa qarşıma. Nə çay da verir, mənim. Roza, Roza. İndi mən klipi kimə seçəcəm? Ha? Qoydun məni zuluma. Ay, ata. Ha? Nə vaxt gedəcəyik ya telefon almağa? Əşi, telefon vaxtıdır. Görürsən ki, klip çəkirəm. Nə klipi? Şey də, heç nə. Yox, belə yəni ki... Telefonda klipə baxıram, onu deyirəm. Ay, adı, mən necə vaxtı TikTok-a girmirəm, bilirsən bu nə deməkdir? Necə ağırdı mənə bu? Aşı, qızım, düz deyirsən, böyük dərddir. Böyük dərddir. Səni çətin başa düşəm mən. İnan, mənəm, mənəm deyən adamlar bu dərdin altından çıxa bilməz. Görsən, deyirəm, dənə tər ağırdı. Allah sənə rəhmət eləsin, ay kifayət. Sənə dedim də buna hamilə olanda içmə. Dayanmadım. Bəyən mama içirdi ki? İçirdi nədir? Mənəm, mənəm deyən adamlar mamanın başını yerə qoya bilmir. O teritoriyada, qabaqlar qaldığımız yerdə. Ona litr kifayət deyirdilər. Heç bilmirdim. Ona görə o evdən köçdükdə kruqu pis idi. Yaxşı yeri, telefonu alarıq da, alarıq. Yaxşı, görək nə sən imkan var. Başda bir anə tapırsın. Of, yaxşı ki, bunu da mərifət aldı. Düzü, mərifətin ağlı da elə bunun ağlına yaxındı. Amma yenə şükür. Bunlardan olan nə olacaq? Bax, onu dərdi mənə götürübdü. Sən burdan asım ki, yəni hərbirdən üşüyərsən, mən bir də ta getməyim də kürəyini asım olur. Dayı oğlu, qış məkanınızdan barət. Çöldən çəri köçmüsünüz. Babat üşüyürsünüz deyəsən siz də. Mən gəlib üşüdəcəm ha səni. Kes otur yerində ha. Əlindən qoluna danışmaq, həkim adamam. Zəhmət olmasa deyin ki, bir stəkan çay versin bizə. Malik, həcəm midir?
Acaba uşaq muşağı özüm qolluq elə də? Baş üstə müdür, baş üstə. Əsəbləşmə, gəlləm mən. Otur. Aslanım, mənə bir dənə qazel lazımdır. Qazel? Qazeliysən, ha? Xırnik vursa, Rusiyədə, Karalyok zat, ha? Ay, aslan, mən heç xinik satan oxşuyuram. Ay, yox, ay, yox, yox, yox. Demədən axı nəyə lazımdır, şey, bu, nə deysən, qazel deysən, nə deysən, hə? Mən yazıq veşləri nə ilə daşıdırım? Nə veşlər, ha? Kötüsən, ha? Təzə kirə tutmamışam, kötmək nədir? Gül kimi iki otaqlı, axırıncı mərtəbə, qəşək də otaqlardır. Ha? Sizə keçirəm də. Bizə nə, mənim niyə xəbərim yoxdur ki? İndi bildin də, ha? Çay nə oldu? Gəlir, məlim, gəlir. Nə, kötüsən? Ay, ürək, mən evdə uşağa tək nəfər baxımı, işləri daşıyım sizə, köçüm sizdə qalım, sonra da bu sənət sünət işlərini həll eləyək evlənək də. Yaxşı fikirdir, mən heç nə demirəm. Sadəcə olaraq gərək mən atamla məsləhət daşıyım da, mənim atam axı, yəni el axı çıxadır. Bütün qohumlar, qonşular gəlib ondan məsləhət alır, bir şey olmaz. 17 yaşı məndən böyükdür. Ay, aslan, mən evdə uşağa tək nəfər baxacam. Baxacam? Yenə jəyə keçdin? Məlim, başqa nəsə lazımdır? Yox, heç nə lazımdır, lazım olsa çıxı atdırırıq. Qulluğuzdayım. Lazım. Bəlkə elə mən özüm köçüm. Özüm köçüm də, həmişə gəlmişəm, getmişəm burada nə var ki? Başın xarabdır, aslan. Evlənməmiş hara köçürsən. Qonum qonşu nə deyər bizə, ayıb deyir. Qonum qonşu nə deyirəm, həmişə gəlmişəm, nə var ki burada? İndi o ayrı, bu ayrı da. Qoca vaxt lazım idi. Qulaq əsəyə. Beşin çoxdur sənə. Gələndə bir dənə sumka ilə gəlmişdin. Öyrəm, yox, pal-paltarım, aksesuarlarım çoxdur da. Oh, oh! Dayıoğlu, buna çay da göndərmisən? Xoşuva gəlmir. Heç kimi bir söz demək olmur, heç kimi bir söz demək olmur. Yaxşı, qoy görə nə ara bilər, bir şey fikirəşərik, qoy görə, qoy görə, bilən bir şey fikirəşərik. Səhsiz qazeli tap. Bəni axtarım, zəng elədim, gəlirlərində, iki dən kamaş şoför gəlir. Qazeli nədir ki? Biz qoymuşuq qızını yataq otağına qoyanlar. Burada mən nə qoydum qızın eşəndiyiniz? Burada qızının qutusu yoxdur ki. Bu səs adam gəlir. Aslandan adam olmayıb olmayacaq. Saçı başı ağarıb. Nə olsun, adamlıqda adı yoxdur. İlk dəftərində adı yoxdur. Ay, Bahar, bir sakitləş də qurban olum sənə, bütün yol boyu sən aslanın qohum əqrabasını yada saldın, biraz əsəblər vücudu ovla da bacıda. Amma Bahar bacı, mən belə başa düşürəm ki, sizin toyunuzda aslan tərəfdən toya o qədər adam gəlməmişdi. Məni bilirsən nə yandırır? Yandırır ki, mən neçək bu aslanla bir yerdə, bir evdə yaşadım, hər dəfə deyirdim, Ay, aslan, qurban olun, nə olar, bir uşağımız olsun. Ay, aslan, qurban olun, nə olar, bir uşağımız olsun. Yox, olmaz, yox, olmaz, yox, olmaz. Mən kariyera quracam, mənim kariyeram var. Elə bir ki, 9 ay qarnında bu uşağı daşıyıb, kariyera quracam. Babat da kariyerası var. Ay, Bahar, sən nəticəyə bax da, gül kimi, şif-şirin, yeməli, sağlam qızımız var. Onu da mənim üzümün zoruna deyinə-deyinə dünyaya gətirmişik. Açdı tızını ala. Mən çox-çox özür istəyirəm. Siz bu otağı bir dənə şeyləyin. Mən də gedim bir mətbəxi şeyləyim, görüm nə var, nə yox orada. Bəlkə sən mətbəxi heç şeyləməyəsən. Zövqə, düz deyir. O mətbəxi şeyləmə. Sən də baca əsəblərvi topla. Canıva yazığın gəlsin. Götür olan, mən süpürəni götürüm. Götür. Vaş, vaş, vaş. Bəs sən deyirdin, evi yiyənləri xaricə gedib. Yox, evdən səs gəlir, evdədirlər. Qorxudan böyrəyimi daşlığa tökülmək. Hə, mənə baxayım,
gördüm məndən bir saat əzər falan səs çıxmır. Və bir ki, ya ölmüşəm, ya da xəstəxanadayım. Ya da ki, polis bölməsindəyəm. Hə, hə. Məni yandıran odur ki, mən neçə il Aslanla bir evdə yaşadım. Onu dilə tuta-tuta, dilə tuta-tuta zorla bu illərin ərzində bir dənə uşaq dünyaya gətirdim. Amma bu Rozan Probniki ilə heç bir ildə tanışdılar. Bu ondan uca yüngülvari hamilədir. Məndə də az yoxdur. Məndə az yoxdur. Mən deyə lazım. Niyə demirsən ki, ay Bahar, sənin nə işinə qalıb? Bax, mənim nə işimə qal? Öz həyatlarda özləri bilərlər. Ay, sağ ol, bəs mən də onu sənə deyirəm də. O öz həyatını yaşayır, sən də öz həyatını qur, yaşa da. Bəs mənim dediyim, gəldim mən deyənə. Bir bura onu, bir bura mən də bu tərəfini. Eşdirsən, gəl gedə yataq otağına, oranı təmizləyə gələk, sonra buranı təmizləyərik. Yaxşı, sən get, gələm, hə. Ay, aslan, ay, aslan. Bəs sana, burada belə. Gələm, Bahar. Ayrə, mən? Yenə deyirəm, təkrar da bilin anasızda qurban olun. Bir gəlim sizdə qalanlar, sənin gəlib bizdə qalman təhlükəlidir. Yox, ey Aslan, sən niyə evdə demədin ki, uşaq sənləndi? Ha, nətər deyim. Atamın şəkəri var, reumatizması var, böyrəyində daş var. Biraz düzdür, puru da var, amma yəni adam özünə baxmaq istəmir. Desəm, bilmirsən, bildirmirsən, getdi adam. Sən elə danışsan, demək olmaz hələ. Belə reski, lapdan demək olmaz. Gələ yavaş-yavaş, tədrizə, nəsə də ayata. Ha, heç nə, getdim, qayıtdım ki, ayaq olsam, bəyək nə demək istəyirdim? Demək istəyirdim ki, ayata, dam, getdim, sabahsı gün. Belə bir-bir, yavaş-bir, 5-6 ayaq uzadıb sözü demək olar. Belə reski demək olmaz, inansan. Amma tez demək lazımdır, Aslan. Çünki bugün sabah bu uşaq doğulacaq. Bugün sabah sən elə deysən, yürəm, elə bir pizza zandı ki, bu dəqiqə botbol isti-isti peşdən çıxacaq. Parkda döyürsən, ayağınızı qoymuşsunuz ayağınızın üstünə, lartadan söhbət gedir, burada. Ha, burada kafeyə deyir, nəsə zakaz eləmək lazımdır. Zakaz eləmişdir, gül kimi çaydı, belə də ki, mürəbbədə pistoy. Bildimi? Bir saniki nəsə saat içirsiniz, siz? Yaxşı, səndən bir şey xahiş eləmək istəyirəm, ay dayı oğlu. Nisiyyə çay istəyirsənsə, yoxdur bizə. Hə, nisiyyə nə də, kişi, nisiyyə həkimin pulu var, başqa söhbətdir. Hə, nə söhbətdir? Bu da bir dənə bağışda cəmək. Biraz elə bil ki, Roza ilə mənim aranın yüngül var, bu qalma prosesində biraz axsaqlıq var, hə, axsaqlıq var deyəndə əmər barı toparlayırıq. Nə deyirəm? Onlar kimizə gələsizdə qalaq. İki bilsiz elə. Mənə heç saymadım, mən yar paraşaq qışıyam, nə var ki burada? Bir dənə kravat var da məndə evdə. Bir dənə? Hə, kim orada yatacaq? Bilirik, mən yerdə yatarım, o nə deməkdir? Mən yerdə yatsam, Tuspan ilə kimiz, yox, yox, alım, Roza yerdə yatar. Rozanın yerdə yatmağı yaxşı deyil, qadın xayladır. Sən yerdən yatarsan, biz Rozanı ikimiz Vuspanilə yatar. Onu deməkdən qonaq gəlmişik, nə var ki burada? Başın xarabdır. Kim səni qonaq qəbul elədi? Bir otaqlı evdə kiraya qalıram, ey mən. Hara girirsən, əsən evə? Yaxşı, yaxşı, yaxşı. İş lazım, heç gəri ağız aşmazdım. Özün də yatarsan tək kravatda. Kəs atır yerində. Mürəbbəni də gətirib qoymuşsan qavağına. Bu qış qırıbdır, köhnədi, nədə başa düşə bilmirəm. Denən dəyişsin. Bizdə heç nə köhnə olmur, başa düşdün. Malır! Buyur, müdür. Bu mürəbbədən bir dənə də gətir. Özün də dur başın üstünə qoy, yiyisin. Həbcim! Sən təsəbbür də buradan gəldi, zibilə keçmişəm, mən məllə başlayım. Ağla, sunları mənə tutuyorum ki. Siz də 39-u gözləyirsiniz? Nə? Nə 39? Yəqin latonu daşın deyir də. Nə, lato? Lato oynayırıq biz. Ay, qardaş, sən bu evdə nə gəzirsən? Ay, nə qışqırsınız üstümə? Qoy fikirləşin deyəcəm də. Dəqiqə, nə fikirləşirsən?
Kim oldu bu fikirleşirsen? Sen bilmirsen kimsen? Bir de gidiyen ne Bahar? Belki evi yesidir ha? Düşmüşü yazığın üstüne. Ben evi yesiyem, bacı düz deyir. Gördün? Oha. Ben evi yesiyem. Aha. Siz ne gelirsiniz burada? Aha, temizleyirik, silirik, süpürürük. Dolamsız beni. Ne gelirsiniz siz burada? Ay kızım, ay Ceyran. Deyirəm, bəlkə sən bir Baharla söhbət eləyəsən. Mən də nəsa eləyə bilmirəm, ey söhbəti. Necə olsa gəlinim olub da indi. Mən niyə Baharla söhbət eləməliyəm? Mənim öz dərdim özümə bəsdir. Telefonum da yoxdur, görmürsən. Peçin qırağında qalmışam. Mənim indi TikTok-a girən vaxtım idi. Mən niyə Baharla danışmalıyam? Hədi yaxşı da, ay kızım. Mənim dəyərli qaynatam. Ha. Mənim həyat yoldaşım Ceyran hansı telefon vasitəsilə Bahar xanıma zəng etsin? Üzr istəyirəm, mən bunu deyəcəyəm. Telefonu qırmısınız, alın, verin. Hədi yaxşı, səndən söz sorsan olmadı. Ay qızım, sən narahat olma. Sən bu Baharla danış, telefon söhbətini həll eləyəcəm. Bir dənə başa düşmürəm ki, bu telefon mənim cibimdə. Hardan gəldi, çıxdı, nə tər oldu? Buna bax, ha. Ha. Marifət. Eşdirəm. O telefonu sən mənim zimmə qoymayırsan ki. Ay, dəyərli qaynatam, nə danışam? Nə demək istəyirsən ki? Ha. İndi demək istəyirsən ki, telefonu mən qırmışam. Güya sonra çıxıb bax orada telefonla ustayla danışmışam. O da mənə küllü miqdada pul deyib razılaşmamışam. Hətta düşünmüşəm ki, mən gedib o pula təzə telefon alaram. Mən bir o qədər ağılsızam ki, düşüncəm yoxdur ki, sonra gəlib xəlvət sənin otağına girib. Telefonu bax, bu cibinə qoymuşam ki, burdan çıxsın telefon. Ceyran da məndən yox, səndən şübhələnsin, sənin pulun var axı. Bunu mu demək istəyirsən? Məni oğru mu çıxartmaq istəyirsən? Heyiflər olsun! Abala! Amma elə bil, bu bəyəkdən danışdığın hekayəni yaşayırsan, ha. Mən sizdən rica eləyirəm, mənə şər atmayın, böhtan atmayın. Əgər sizin hafizəniz hal-hazırda işlək deyilsə, mən sizin yadınıza salıram. Bir müddət öncə pulunuz itmişdi. Məndən şübhələndiniz, məni oğruçu bildiniz. Amma nə oldu? Oğruçu sizin evladınız oldu. Pul ondan çıxdı. Ax! Evet, yaxşı. Bura bax. Siz bu məsələni həll edin. Hansı məsələni? Mənim telefon məsələmi? Ay, yox, o məsələni demirəm, qızım. Yəni, mən də bir nəvə oynatmaq istəyirəm, onu deyirəm. Ceydanım, atan yenə uşaq məsələsini xod halına saldı. Axı, mən utanıram, ölüb yerlərə girirəm. Yaxşı, yaxşı, dən qoy, mən gedim sonra. O getdi. Neyəcək? Deyirəm, bəlkə birlikdə mənim telefonumla TikTok-a daxil olar. Gedək olaq. Liza xanım, necəsiniz? Deyirəm, işləri də yoxdur, biraz sifətin zadını zətdirədik. Beşdən qazanalı. Alo. Alo, Ahsən Həkim, salam. Bəli. Həkim, mən öz həyat yoldaşımı sən yanına göndərmişdim, məqbuldur danışan. Hə, məqbul. Buyur, eşdirəm. Mənim arvadım oradadır, qadın hanım. Sənin arvadın burada necə zara qarır? Əməliyyət elədik, göndərdik də. Yəni, bilsən nə tərdə, doktor? Mənim evimdə indi bir dənə xanım var. Yəni, çox gözəl xanımdır, dana. Deyirəm, yəqin, görəsən, odur mənim arvadım. Hə, nə olub ki, indi? Yox, yəni, mən yaxınlaşıb münasibət qurmaq istəyirəm, dana, bu xanımdan. Deyirəm, yəni, gedib münasibət quraram, çox gözəldir, ha. Münasibət quraram, bir dənə arvadım gəlib çıxar. Ona görə sorun istəyirəm. Hə, yox, narahat olma, o sənin öz arvadındır. Biz elə bir ki, əməliyyət elədik,
2 gün qaldı, bizdə 2 gün qalırdı, elə deyil. Hə, 2 gün qaldı, sonra bu psikolədə çıxdı getdi. Yox, şəhər nə danışırsan, ay doktor? Əsən qadan al, əsən bunu nə gözəl eləyirsən, ay doktor, hə? Əsən əlinə quzu kəsim, hə? Çox sağ ol, çox sağ ol. Bax görsən, hər tərəfdən bir də tərifləyirlər. Yəni, bu uzman fason bir həkimdir, də, yəni. Deyin biləsiniz. Görsən, nə deyirəm, görsən, qardaşın nə deyir. Eşitsən, mən qoyanda 1-2 ildə yaşayım, belə davam edeyim nana bundan. Sonra göndərərəm onu bir dənə təzədən abnavit eləyib yığarsan nana, yaxşıma. Heç bir problem yoxdur. Nə vaxt sən göndər, nə vaxt sən əməliyyat eləyə bilərik. Liza, bir dənə, bax gör, orada burun əməliyyat eləmək istəyən yoxdur. Bir plastik əməliyyat eləyən kimi. Açığı biz elə bildik ki, siz xaricdəsiniz. Yox, hələ görün başıma nə gəlib. Bilmirəm, inanırsınız yoxsa yox. Amma yandaşı xanım inanırıq şərik. Aeroporta təzə çatmışdıq ki, bəs yoldaşım deyir ki, bəs qızımlarını evdə qoymuşam mən. Hə, dedi, bəs mən xarici toyda mən necə qızı taxacam? Ah. Mən də tez bazar gəldim, bəs ki, qızımla... Adını minutuçkum. Elə olmadı axı. Bəs bu xanımın əri dedi ki, ev yiyəsi zəng edib dedi ki, yoldaşım gedib rayondadır, evi yığışdıran yoxdur. Ona görə çağırmışam. Mən demişəm. Nu da. Bu, burdasınız. Mən də bayaq da çox doğramayım. Bu qardaş şimdi ki? Sən demədin ki, evin yiyəsi dedi ki, yoldaşım rayondadır, evi yığışdıran yoxdur, ona görə sizi çağırmışam. Hə. Mən bu qardaşın telefonla danışmışam. Hə, mənə danışmışam. Hə, deyirəm axı, deyirəm axı. Mən etiraf eləmək istəyirəm, siz məni tutdunuz. Mən xaricə, yoldaşım mən yox, yoldaşım mən başqa xanımla getmək istəyirdim. Amma xayiş edirəm, onu heç kim bilməsin. Çox xayiş edirəm. Əşi, ay qardaş, bizim neyimizə lazımdır? İstəyirsən, beşi ilə get. Hə? Hə, neyimizə lazımdır? Ceyranım, gəl sağollaşaq. Axı, bizim işimiz var. Ceyranım, nə deyirsən? Gəl sağollaşaq. Gəlim. Dostlar, hələlik deyirik sizə. Deyim. Mənə baxdı, yan görək nə qədər atdılar, haradasa. Qulaq əsə, ay bir şey, söz deyirəm sənə. Eşi deyirəm. Deyirəm ki, bəlkə sən gedib bağırla danışasan, hə? Gəb deyəsən ki, qaynatam deyir ki, gəlsin evə. Şiməm onu zəhləm getirdi, danışmaq istəmirəm, nə olar, bir şey. Yaxşı, gedib danışmağına danışan, bu məni bir sənə maraqlandırır. Bu, Rozanın hamilə olmağı yeyək. Özə dedir, aslanın burada, məsələn, günahı var. Ay bir şeyim. Mənim qardaşım da haradadır o fərasət, sən Allah, ayaq üstü gücbəla ilə durur, əylib-əylib vergül oxşuyur. Yox, yox, nə danışsan ha? Mən bu məsələnin düz dərinliyinə gedəcəyəm. Əgər Rozanın hamilə olmağında aslanın əli varsa... Əli? Aslanlıq nəsə varsa, mən qaynatamdan 500 azeyin qopardacaqam. Hələ bir git, bahar işini həll elə sonra. Mənə baxı, gedim, gəlim, məsələ, həll eləyib. Bu, uşaq söhbətində oturaq danışaq. Günü-günə satırıq. Ay, pişim, sən elə onca danışırsan, elə onca danışırsan. Bəs nə eləyim? TikTok imkan verməyir. Hə, yaxşı, onda siz gedin, yığışdırın o bir tərəfləri. Yoldaşıma dəzəyət çatmır, qızılları hara qovub görəsən? Qardaş, sözün üzrün deyim, bizdə qızıllar həmişə şiqafda domino qabının içində olur. Deyirəm, bəlkə sizdə də şiqafdansa qutum-qutum içindədir. Deyirəm, bəlkə ora baxmamışam, ora baxım. Boxdur, qardaş, mən baxa bilmərəm, yoxsa o səlahiyyət yoxdur məndə. Budur, budur, budur. Hə, nə deyirəm? Sən salamat qal. Hə, mən daha gedim. Mən daha sənə yorulmayasın. Yaxşı yol, qardaş, yaxşı yol. Torbam da, torbam da. Sağ salamat. Yaxşı yol, yaxşı yol. Yorulmayasın, yorulmayasın. Sağ ol. Əməlli də qızılı var idi. Çıxan kimi mənə zəng edir.
Ne yattan çıktı kardeş yine? Bu dakika çıktı. Başa düşmedim, yine nedir? Ben aeroporttayım. Neyse gelesi olmadım. Ben kaydıram. Sen geledim görüm, işi kurtarıpsız ya yok. Boşa düşmedim de sen bu kızılları götürüp getirdin nedir? Sen sattın aeroporta. Bu dakika kapıdan çıktı neyse. Ne kızıllar? Bu evin yesi sebez olup giden kim idi? Zövqa hara gedirsən? Heç olmasa bu sumkaları götür də. Ay ay xeyrəsən, bu dəqiqə acından mənim ürəyim gedəcək, yıxılıb burada tirtap qalacaq. Qoy bir çay yemək yeyim, ondan sonra eləyərəm də. Bunun qarnı başına bəladır da, bəla. Bəla. Deyirəm, bəxtimiz onda gətirdi ki, evdə kamera var idi. Verim. Yoxsa ev yiyəsi elə biləcəkdi ki, qızılları biz götürmüşük. Dəli olardım, onsuz da keyfim yox idi sən Allah. Yavaş. Bu, Aslanın ikinci dəfə ata olmaq söhbəti qanımı itin qanına dönər. Bir yandan da bu gələcəkdir üstünə. Ay qız, heç vecivə də almayı. Yox, Aslanın veci nədir? Yox, üzüksüz boşanmış adamlarsınız. Sənin evə lazımdır. Uşağa qaldı, nə oldu, nə olmadı. Sən özünə günahlayı, bacı, başa düşürsən. Necə yəni? Necə yəni? Deyirəm ki, Bak, indi deyicəm başlama ha. Aha. Deyirəm ki, gəl birini tapa, səni verək ərə də. Xoşbəxt ol da, nə yapışım sənə bu aslandan iyi? Sənə bir şey deyim. Dey. Belə getsəm, elə də olacaq, uvidir. Oy, öpdüm səni. Bax, gəldim mən deyənə. Əla, keç, keç. Bu oldu şad xəbər. Aslan, nə oldu? Danışdın atandan? Ay, qurban olum, qoy bir evə çatım, sonra danışarıq da. Bax, Aslan, danışdın. Danışmadın ki, mən qazel danışmışam. Veşimi də, büşümü də yığım, gəlib oturacam sizdə. Yaxşı, əsəbləşməyəm, birdən uşağın əsədə olar. Oldu, öpürəm. Söhbətin altına nətər çıxacam. Adını Minututku, Mərfət. Mən bir də ora qayıdan deyiləm. İnayət dayə, bax elə belə də deyərsən, xaraşo? Da. Salama gözəl. Xeyransa xanım burada mı qalır? Nu da, burada qalır. Sən deyəsən, Bahar xanımsan. Deyəsən deyəndə ki, dəqiq baharam. Siz kimsiniz? Mən avdı. Aşıq avdı. Xeyransa xanımın dediyi həmin o oğlan mənəm. Sazla fala baxan. Bax, gözəlləmə, qoşma, gəraylı, cığalı təciniz, dodaq dəyməz, dil dönməz. Bunların heç bir mənlik deyil. Bacarmıram. Mənimki, bax bu, sazla fala baxmaqdır. Ay, gözəl. Gözəl gününüz olsun, xanım. Heç kim yoxdur. Mən növbəm yoxdur, heç kim yoxdur. Müştəri yox. Birazdan bir dənə uşaq gələcək. Balacım, bilmirəm nəyin umudunu. Aslanım, necəsən? Yavaş zaman, boğur, yaxşıyam. Yaxşıyam, yaman sevmişdin sən. Nə olub ki, deyəsən qazel tapsan, sürdürürsən. Ya, hələ tapmamışam, amma deyəsən dəqiq elə olacaq. Necə olacaq? Hazırsan? Nə bilim, de görək. Aslan, həkimdən gəlirəm. Aha. Yoxlatdırdım. Aha. Uşaqlarımız üçəm olacaq. Üçəm nədir o?